Hər kəsə salam. Bu gün kvadratik funksiyanın xassələri və qrafiki haqqında danışacağıq. Videoya başlamamışdan əvvəl bildirmək istəyirəm ki, kiminsə hər hansı bir mövzu haqqında və ya test toplusundan sualları varsa, o haqqda şərh bölməsində yazar və mən də çalışacağam ki, o suallar haqqında video hazırlayıb YouTube kanalımda yerləşdirim. Videonu bəyənməyi, kanala abunə olmağı unutmayın. Başlayaq dərsimizə. Kvadratik funksiya. Y bərabərdir AX kvadrat üstə gəlinsin BX plus C. Ümumi şəkildə bu cürdür. Deyirlər ki, A, B, C hər hansı ədədlər, həm də A fərqlidir 0 olduqda. Y bərabərdir AX kvadrat üstə gəl BX plus C düsturu ilə verilən ədədi funksiyaya kvadratik funksiya deyilir. Kvadratik funksiyanın xassələrini və qrafikini vermək üçün onu əsasən y bərabərdir a, x çıxılsın m-in mötərizə kvadratı üstə gələk n. Buradan m bərabərdir mənfi b bölünsün 2a, n bərabərdir mənfi b kvadrat çıxılsın 4ac bölünsün 4a şəklində yazmaq daha əlverişlidir. Burada m və n funksiyanın qrafikinin təpə nöqtəsinin koordinatlarıdır. M x oxuna görə koordinatı xarakterizə edir, n isə y oxuna görə. Bu funksiyanın təpə qrafiki paraboladır və funksiyanın bəzi aşağıdakı xassələri vardır. Kvadratik funksiyanın təyin oblastı həqiqi ədədlər çoxluğudur, yəni təyin oblastı mənfi sonsuzluqdan müsbət sonsuzluğadır. Kvadratik funksiyanın qiymətlər oblastını tapmaq üçün isə burada iki hal var. Birinci hal, o da gəlin baxaq hansı hallardır. Birinci, A əgər A böyükdür 0 olduqda funksiyanın qiymətlər oblastı n müsbət sonsuzluq intervalında dəyişir. A kiçikdir 0 olduqda isə mənfi sonsuzluq n intervalında dəyişir. Bu nə deməkdir? Qiymət, deyək ki, hər hansı bizə y bərabərdir, deyək ki, x kvadrat çıxılsın 3x üstə gəlsin 2 funksiyası verilib və bu funksiyanın qiymətlər oblastının tapılması tələb olunur. Gəlin, n düsturunu yazaq. N bərabərdir, mənfi b kvadrat çıxılsın 4ac bölünsün 4a bərabərdir, mənfi b-nin qiyməti 9 çıxılsın 4 vurulsun 2, a-mız da 1-dir, bölünsün 4 vuraq 1. Cavab mənfi 9-dan 8 çıxıram 1 bölünsün 4, yəni mənfi 4-də 1. Deməli, funksiyamızın təyin oblastı bu a 1-dir və 0-dan böyükdür olduğuna görə funksiyanın qiymətlər oblastı mənfi 4-də 1 müsbət sonsuzluğu intervalıdır. Və qiymətlər oblastının tapılmasında, deyək ki, məsələn, hər hansı bir funksiya verilərdi və a 0-dan kiçik olardı, biz də n-i, məsələn, 2 tapsaydıq, onda funksiyanın qiymətlər oblastı mənfi sonsuzluq 2 intervalında olacaqdı. Sonra kvadratik funksiyada b bərabərdir 0 olduqda, b-ni 0 götürsək, ax kvadrat onda üstə gəl c olur, c şəklində düşür və funksiya cüt funksiya olur. Amma b 0-dan fərqli olduqda funksiya nə cüt, nə də tək funksiya deyil, həmçinin kvadratik funksiya dövrü funksiya deyil. Kvadratik funksiyanın xassələrinə davam edək. Kvadratik funksiyada d diskriminant 0-dan böyük olduqda, d 0-a bərabər olduqda, bir də d 0-dan kiçik olduqda, yəni bu 3 hala baxaq. Birinci halda d 0-dan böyük olduqda kvadratik funksiyanın qrafiki apsis oxunu 2 nöqtədə kəsir. D bərabərdə 0 olduqda 1 nöqtədə toxunur, d 0-dan kiçik olduqda isə funksiyanın qrafiki apsis oxuna toxunmur. Apsis oxundan toxunmur. Gəlin, bir nümunə verək. Məsələn, y bərabərdir, bəyək yazdığımız x kvadrat çıxılsın 3x üstə gəlsin 2 və araşdıraq ki, burada tapsaq, bu apsis oxunda kəsdiyi nöqtələri araşdırırıq. Ona görə də y-ə 0 deyək, x kvadrat çıxılsın 3x üstə gəlsin 2 bərabərdir 0 və buradan diskriminantı tapsaq, 9 çıxılsın 8 cavab 1, kökləri tapsaq, x1 bərabərdir 1, x2-nin isə 2 olduğunu tapırıq. Yəni, funksiyanın qrafiki apsis oxunu 1 və 2 nöqtələrində kəsir və sual oluna bilər ki, ordinant oxunu hansı nöqtədə kəsir? Ordinant oxunu tapmaq üçün funksiyanın qrafiki ordinant oxunu sərbəst həd, yəni üstə gəlisin C var, orada bizdə bu C-nin yerində 2 durduğuna görə
funksiyanın qrafiki ordinant oxunu 2 nöqtəsində, müsbət 2 nöqtəsində kəsir. 2 nöqtəsində kəsir və funksiyanın təpə nöqtəsinin koordinatları soruşulsa, təpə nöqtəsinin koordinatları n bərabərdir mənfi b bölünsün 2 ad üstü ilə tapılır. Buradan mənfi b-nin qiyməti mənfi 3 bölünsün 2, cavab müsbət 1,5-dir. N-in qiymətini tapsaq isə mənfi b kvadrat çıxsın 4ac bölünsün 4ad üstürü ilə tapılır. Bu da mənfi qiyməti qoysaq yerinə müsbət 9 çıxsın 8 bölünsün 4. Cavab mənfi 4-də 1 nöqtəsi isə funksiyanın qrafikinin təpə nöqtəsinin koordinatlarıdır. Bu x-in koordinatıdır, bu da y-in koordinatıdır. Funksiyanın qrafikini təsvir eləsək, onda belə bir şey gəlin çəkək. Bu y oxu, bu x oxu, deyək ki, biraz yeşil götürək. Burada bu 1 nöqtəsi olsun, bu 2 nöqtəsi və funksiya x oxunu kəsir müsbət. Yenə baxıram funksiyanın özünə, müsbət 2 nöqtəsində 1 və 2 nöqtəsində kəsəcək. Təpə nöqtəsinin koordinatları, deməli, x-imiz 1,5-dir. Buradan y-imiz isə mənfi 4-də 1 burada. Mənfi 4-də 1 nöqtəsi burada və funksiyanın qrafiki bu şəkildə olur. Belə, biraz səliqəsiz çıxdı. Bu şəkildə olur. Funksiyanın kvadratik funksiyanın artma və azalma aralığını gəlin indi araşdıraq. Artma və azalma aralığı ilə əlimizdə nümunə var. Bunun üzərində izah eləsək. Funksiyanın artma aralığını tapmaq üçün baxırıq yenə A-nın işarəsinə. A-nın işarəsi əgər A böyükdür 0 olduqda, funksiya mənfi sonsuzluqdan mənfi B bölünsün 2A intervalında azalır. Mənfi B bölünsün 2A müsbət sonsuzluq intervalında isə artır. Əgər A bu intervalda azalır, bu intervalda isə artır. Əgər A sıfırdan kiçik olsa, onda birinci hal üçün hər şey dəyişir də. Onda funksiya mənfi sonsuzluqdan mənfi B bölünsün 2A intervalında artır. Mənfi B bölünsün 2A müsbət sonsuzluq intervalında isə azalır. İndi biz burada mənfi B bölünsün 2A-nı 1,5 tapdığımıza görə bizim funksiyanın qrafiki artma aralığı qrafikdən baxsaq, onda funksiyamızın artma aralığı A sıfırdan böyükdür. Ona görə artma aralığı götürülür 1,5 müsbət sonsuzluq intervalı. Yəni 1,5-dən müsbət sonsuzluğa funksiyamız artır. Azalma aralığı isə mənfi sonsuzluqdan 1,5 nöqtəsinə qədərdir. Yəni, mənfi sonsuzluqdan 1,5 intervalına qədərdir. Sonra funksiyanın simmetriya oxunun tənliyi istifadə olunur. Funksiyanın simmetriya oxunun tənliyi nədir? Funksiyanın simmetriya oxunun tənliyi x bərabərdir m, o da bərabərdir mənfi b bölünsün 2a düsturu ilə tapılır. Yəni, bizdə x-i tapdığı 1,5 olduğuna görə, onda bizim simmetriya oxunun tənliyi x bərabərdir 1,5-dir. Sonra funksiyanın, kvadratik funksiyanın maksimum və minimum qiymətlərinin tapılmasına gəlin baxaq. Burada da ümumi şəkildə yazsaq, y bərabərdir ax kvadrat üstə gəl bx plus c şəklində versək. Bu funksiyanın A böyükdür 0 olduqda funksiyanın qrafiki, yəni parabolanın qolları yuxarıya doğru yönəlir. Qrafik yuxarıya doğru yönəldiyinə görə funksiyanın minimum nöqtəsi var, maksimum nöqtəsi yoxdur. A kiçikdir 0 olduqda isə funksiyanın maksimumu var, minimumu yoxdur. Minimum nöqtələr yoxdur. Amma maksimum və minimum nöqtəsi n bərabərdir mənfi b kvadrat minus 4ac bölünsün 4a düsturu ilə tapılır. Bəzən kvadratik funksiyanda belə bir qrafik verirlər və qrafikdə funksiyada a, b, c yəni A-nın, B-nin, C-nin işarəsini təyin etmək tələb olunur. Bu tip çalışmalar çox düşür testlərdə, sınaqlarda. Gəlin, indi ona aid bir nümunə verək. Deməli, hər hansı deyək ki, bizə funksiyanın qrafiki verilib. Qrafik deyək ki, bu şəkildədir.
Və bizdən burdan verili şəkil verib ki, y bərabərdir, yəni ax kvadrat üstəgəl bx plus c funksiyasının qrafiki verilmişdir. Bu qrafikdə a, b və c-nin işarəsini təyin edilmək lazım, tələb olunur. Bunu tapmaq üçün ilk öncə a-nın işarəsinə baxsaq, funksiyanın qolları yuxarı yönəlir. A sıfırdan böyük olduqda parabolanın qolları yuxarıya, a sıfırdan kiçik olduqda isə aşağı yönəlir. Bizdə parabolanın qolları yuxarıya yönəldiyindən a sıfırdan böyükdür. C-nin işarəsini tapmaq üçün C funksiyanın ordinat oxunu kəsdiyi nöqtədir. Yəni müsbət istiqamətdə kəsir C böyükdür sıfırdan. B-nin işarəsini tapmaq üçün baxıram ki, funksiyanın təpə nöqtəsinin koordinantının x-i müsbət istiqamətdədir. Yəni mənfi B bölünsün 2A sıfırdan böyükdür. Sıfırdan böyük olduğuna görə onda bizdə A-nın işarəsi sıfırdan böyükdür. Deməli, onda B-nin işarəsi də sıfırdan böyük olmalıdır ki, bu bərabərsizlik işarəsini saxlasın. Onda B böyükdür sıfırdan. Və çalışma həll olundu. 3 A-nın B-nin C-nin işarəsi 3-ü də sıfırdan böyükdür. Kvadratik funksiya haqqında bu qədər. Ümid edirəm ki, sizə köməyi olar. Videonu bəyənməyi və kanala abunə olmayı unutmayın. Diqqətinizə görə çox sağ olun.